Baxın, bunu unutmayaq. Həyatda uzun ömürlü olmaq mühüm deyil. Yaşadığımız ömrü mənalı yaşamaq mühümdir. Yəni, tarixin yaddaşında qalmağımız üçün uzun ömürlü olmağımıza gərək yox. Yaşadığımız ömürdə qalıcı ifadə və hərəkət etməyimiz önəmlidir. Məsələn, baxsaq, xanım Zəhra salamullah əleyha, neçə il həyatda ömür sürüb? Tahammıza məlumdur də, 18 il, 18 yaşında məzlumcasına şəhidə olunan bir xanım. Düzmü? Amma 14 əsr hələ də tarixlərdə qiyamətə qədər də qalacaq. Yəni, tarixin yaddaşında qalmaq üçün uzun-uzadı ömür sürmək mühüm deyil. Önəm kəsb eləmir. Yaşadığın ömrü necə yaşamaq daha mühümdir.